Sinif artıq elektron müraciət başlayıb, şagirdlər müraciət edə bilərlər, daha doğrusu valideynlər müraciət edə bilərlər. Beşərt Məmmədov keçməzdən əvvəl biz izləyicilərimiz, bizi izləyən izləyicilərimiz var, onlara suallarını bizə yaza bilərlər və ümumiyyətlə məktəblərlə bağlı, ümumiyyətlə birinci sinifə necə, çünki valideynləri çox maraqlandırır, övladlarını hara göndərsinlər, ümumiyyətlə necə elektron, necə qəbul etdirsinlər. Bəzi valideynlər hətta istədikləri məktəbə öz övladını qəbul etdirməkdə həmin sinifə, həmin müəllimə daxilmikdə bir qədər çətinliklər çəkirlər, negativ hallarla üzləşirlər. Bütün suallarını bizə yazsınlar və burdan bütün izləyən valideynlər, eləcə də şagirdlər suallarını yazsınlar. Və çətinliklər ola bilər. Bəli, çətinliklər ola bilər və yaxud da informasiya, məlumat olmaya bilər. Bütün bunları yazsınlar, burada elə cavablandıraq. Buyurun Bəşərt müəllim, əvvəlcə bu proses necə gedir və ümumiyyətlə bildiyimə görə bir neçə şəhərdə, əsas şəhərlərdə, Gəncə, Bakı, Sumqayıt, Şirvan, Naftalan şəhərlərində, eləcə də Abşeron, Samux, Yevlax rayonları üzrə artıq bununla bağlı müraciət, belə desək, təhsil məktəblərinin birinci sinifə şagird qəbulu elektron sistem vasitəsilə həyata keçiriləcək və həmin rayonlarda yerləşən məcburi köçkün məktəblərinin birinci siniflərinə qəbul da elektron sistem vasitəsilə aparılacaq. Hansı sayta müraciət edilməlidir? Ümumiyyətlə, müraciət necə aparılmalıdır və bununla bağlı istəyir. Əvvəlcə başlayaq, daha sonra suallarımız var məsələ ilə bağlı. Çox sağ olun. Mən də sizləri salamlayıram. Dəvətə görə təşəkkür edirik. Maraqlı və ictimaiyyəti bu günlərdə ən çox düşündürən məsələlərdən biri kimi ümumi təhsil müəssisələrinə qəbulun elektron sistem vasitəsilə növbət tədrisliyi üzrə qeydiyyata başlanılması məsələsini müzakirəyə çıxardığınız üçün də təşəkkür edirəm. Və bu il birinci sinifə qədəm qoyacaq az yaşlıları, eyni zamanda onların valideynlərini mən təbrik edirəm və inanıram ki, bu Novruz ərəfəsində əsası qoyulan və start verilən bu xeyirxah addım uğurlu olacaq və valideynlər də çox səmərəli şəkildə ötən illərdə olduğu kimi bu prosesdən istifadə edəcəklər və övladlarını rahat bir şəkildə qeydiyyatdan keçirəcəklər. Mən öncə qeyd edim ki, martın 13-də saat 10:00-da Məktəbə Qəbul EduAz saytı vasitəsilə birinci sinifə uşaqların elektron qeydiyyatına başlanılmışdır və prosesin başlanıldığı ana qədər olan bir mərhələni də qeyd edim. Məktəb hazırlıq qruplarında bildiyimiz kimi dövlət ümumi təhsil müəssisələrində son illər dövlət tərəfindən 5 yaşlıların məktəb hazırlıq qruplarına cəlbi prosesi gedir və bu il də 75%-ə qədər 5 yaşlıların məktəb hazırlıq qruplarında cəlb olunması imkanları yaradılmışdır və Bakı şəhəri üzrə təxminən 24 minə yaxın uşaq məktəb hazırlıq qruplarında idi. Eləcə də ölkə üzrə bu rəqəm elektron qeydiyyat sisteminin tətbiq olunduğu şəhər və rayonlarda təxminən faiz etibarilə eyni göstəricidə idi və həmin uşaqların birinci sinifə qeydiyyatına ehtiyac yox idi. Bu öncədən bildirildi. Sistem tərəfindən həmin uşaqlar avtomatik olaraq birinci sinifə qeydiyyatdan keçirildilər və bununla bağlı valideynlərə SMS-lər göndərildi. Ki, artıq avtomatik keçiblər qeydiyyatdan. Bəli, keçiblər. Artıq qaldı, belə deyək ki, digər uşaqlar ki, onlar hansı ki məktəb hazırlıq qruplarında olmayıblar. Və bu valideynlər üçün də baxaq burada, martın 13-də proses başlayır, sentyabrın 15-nə qədər davam edir. Təxminən 6 aylıq bir müddət var və bu müddətdə görün kifayət qədər geniş bir müddətdir. Bəli. Və bu imkan da ona görə yaradılıb ki, bütün vətəndaşlar rahat bir şəkildə qeydiyyatdan keçsinlər. Və bugün start verilmiş prosesdə ilk saatlarda biz müşahidə elədik ki, artıq vətəndaşlar bu maarifləndirmənin bizim kütləvi informasiya vasitələrində mən yer gəlmişə bir daha təşəkkür edirəm. Düzgün məlumatlandırmanın nəticəsi idi ki, valideynlər artıq məlumatlı idilər. Onlar yarana biləcək suallarla bağlı da hara müraciət edəcəklərini, necə cavab tapa biləcəklərini bilirdilər və proses çox rahat və səlis bir şəkildə irəliyən bu saatlarda davam etməkdədir. Hansı mərhələlərdən keçməlidir valideynlər? Yəni saytdə olaraq yəni məlumat versəsə hansı mərhələlər var? Yəni, hansı nöqtələrə diqqət etməlidirlər valideynlər, nələrə diqqət etmədilər? Yəni, belə bir xüsusi nəsə var mı orada? Hal var mı? Bəli. Mən qeyd edim ki, Nərmin xanım, bu məsələlərlə bağlı valideynlər Məktəbə Qəbul EduAz saytına daxil olaraq öz şəxsiyyət vəsiqələrini, uşağın şəxsiyyət vəsiqəsini və yaxud doğum haqqında şəhadət naməsini, müvafiq məlumatlarını sadə o kanallara daxil etməklə qeydiyyatdan keçirlər və qeydiyyatdan keçdiyi şəxsi kabinet yaratdığı anda valideynə SMS gəlir və onun övladının qaydalara uyğun olaraq məktəbə qəbul edildiyi və yaxud da ona yaxın müddətləri
müddət ərzində cavab veriləcəyi və yaxud da digər dillərdə tədris aparılan bölmə seçibsə, uşağın şifahi nitq bacarıqlarının yoxlanılması üzrə müsahibə komissiyasına dəvət ediləcəyi haqqında bildiriş SMS şəklində gəlir və valideynlər həmin bildirişlərə uyğun olaraq qarşıdakı addımları atırlar. Artıq qeydiyyatdan keçmiş valideynlər deyək ki, tam qeydiyyatdan keçdi, valideynə bildiriş gəldi ki, onun sorğusu uğurla qəbul olunmuşdur. Bu halda valideynlərdən bir şey tələb olunur, o övladının müvafiq sənədlərini, onların əslini və surətini, eyni zamanda uşağın sağlamlığı haqqında forma 26U nömrəli arayışı sentyabrın 15-nə qədər məktəbə təqdim etməklə məktəbdə sistemdə birbaşa təsdiq düyməsi vurulur və bundan sonra artıq uşaq məktəbə tam qəbulu prosesi başa çatmış olur. Yəni, bu son illərdə aparılan bir prosesdir. Valideynlər də bundan kifayət qədər məlumatlı olduqları üçün artıq bu sahədə valideynlərin belə deyək, qarşılaşdığı elə ciddi bir suallar yoxdur. Bəs məktəb filan, üzr istəyirəm, başa çatmam, yəni məktəbi seçmək və yaxud da ki, müəllimi seçmək, belə bir imkan olurmu yəni? Bəli, valideyn sistemdə birbaşa məktəbi, müəllimi özü seçir. Bu halda biz bir məsələni qeyd edək ki, paytaxtın deyək ki, 85% məktəblərində heç bir ərazi məhdudiyyəti qoyulmadan bu proses həyata keçirilir. Yəni, fərqi yoxdur. Xətaydə qalıramsa, mən Yasamalda olan bir məktəbdə oxuda bilərəm şagirdimi. Öncədən məktəbin müəyyənləşdirilmiş ərazisi yoxdursa, bəli. Bu mümkündür. Öncədən müəyyənləşdirilmiş ərazidən biz danışarkən onu deyə bilərik ki, paytaxtın bir sıra təhsil müəssisələrində bu təxminən 10-15% ümumi təhsil müəssisələrini əhatə edir. Onlarda süni sıxlığın qarşısını almaq üçün əvvəldən müəyyənləşdirilmiş ərazi prinsipi tətbiq edilmişdir. Nədir o ərazi? Bu nə deməkdir? İlk növbədə əvvəlki illərdə prosesdə ümumiyyətlə elektron sistemin tətbiqində məqsədlərdən biri də sosial ədalət prinsipinin tətbiq olmasıdır. Və Təhsil Nazirliyinin ümumi yanaşmasında öncəki illərdən də bu məsələ əsas qoyulmuşdur ki, məktəbə qəbul sistemində ilk növbədə sosial ədalət prinsipi tətbiq edilməlidir. Yəni, məktəbin ən yaxın ətrafında yaşayan valideynlər bəzən olurdu ki, əvvəlki illərdə ora öz övladını qeydiyyatdan keçirib yazdırınca hansısa kənar ərazidən ki, valideynlər həmin məktəbə övladlarını qeydiyyatdan keçirirdilər. Deyək ki, biz bütün müzakirələrdə bunu deyirik. Bir sıralarda təəssüf ki, valideynlərdə bizdə binaya baxaraq sanki məktəbi seçmək bir tendensiyası müşahidə olunur. Hansı ki, məktəb təkcə binanın çöl görünüşü ilə təbii ki, deyil və yaxud da bəzi valideynlər olur ki, məktəbin şəhərin hansı ərazisində yerləşməsi ilə sanki bir qiymətləndirmə aparır. Təbii ki, amma çox bəzi məktəblər vardır ki, valideynlər istəyirlər, məsələn, o məktəbdə oxusun. Məsələn, 20 nömrəli məktəblər var. Məsələn, bəzi məktəblər vardır ki, valideynlər məhz orada övladının təhsil almasını istəyirlər. Bəli. O da nəticələrinin yüksək olması. Yəni, valideynlər daha çox müraciət etdiyi təqdirdə belə hal olduğu halda onlar hansı şagirdlərə üstünlük verir? İlk növbədə, bəli, bu elə məsələnin o yerinə gəlmiş ki, ilk növbədə əvvəlcədən müəyyənləşdirilmiş ərazi prinsipi bundan ibarətdir ki, məktəbin yaxın ətrafında yaşayan valideynlərin, övladlarının ora qeydiyyat aparılsın. Deyək ki, yerli icra hakimiyyəti ilə məktəb rəhbərliyi, məktəbin birinci sinifə şagird tutumu öncədən müəyyən olunur. Şagird tutumuna uyğun olaraq məktəbə həmin tədris ilində, bu tədris ilində deyək ki, hər hansı bir şərti məktəbə 200 nəfər birinci sinifə uşağın götürülməsi üçün məktəbin yeri və imkanları var. Və bu halda 200 nəfər az yaşlının məktəbin ən yaxın ərazisində yaşadığı ünvanlar müəyyən edilir. Onlar da müvafiq dövlət qeydiyyat sistemləri var. Bizim məktəbə qəbul eduaz sistemi birbaşa bütün dövlət elektron məlumat sistemlərini inteqrasiya olunur. Burada bir istənilən bir uşağın valideyninin adını qeyd eləməklə digər dövlət qurumlarındakı məlumatlarla o tutuşdurulur və çıxarılır. Avtomatik inteqrasiya olunur. Və həmin ünvanlar müəyyən edildikdən sonra ki, şərti məktəbə 200 nəfərin, 200 uşağın tutalım, qeydiyyata aparıla bilər və bu uşaqlar hansı ünvanda yerləşdirilir, həmin məktəbin bölməsində elektron sistemə həmin ünvanlar daxil edilir. Valideyn yaşayış ünvanını yazan kimi onun qarşısına çıxır ki, siz məktəbin müəyyənləşdirilmiş ərazisində yaşayırsınız, siz bu məktəbi seçə bilərsiniz və sizin qeydiyyatınız uğurla tamamlanmışdır. Əks halda
valideynə tövsiyə olunur ki, siz digər ümumi təhsil məktəbini seçə bilərsiniz. Aha, deməli bu hamısı elektron qaydada. Elektron qaydada. Burada yəni subyektiv bir yanaşma yoxdur, insan amili yoxdur və əvvəlcədən müəyyənləşdirilib və burada sistem özü artıq bu məsələləri tənzimləyir. Biz öncə də qeyd etdiyimiz sosial ədalət prinsipinin tətbiq olunması məsələsinin belə deyək, obyektiv təminatı yəni burdan da görünür ki, bu məsələləri birbaşa sistem tənzimləyir. Bəs birdən məsələn deyək ki, məktəb dolub artıq. Onda da məsələn bir xəbərdarlıq gedirmi ki, artıq siz müraciət edə bilməzsiniz, çünki artıq məktəbdə deyək ki, bir balans yekunlaşıb. Bu məsələlər yaranır, ərazi prinsipini müəyyən eləmədiyi digər məktəblərdə yarana bilər. Bu halda da heç bir problem yoxdur. Azərbaycan bölməsi üzrə, ümumiyyətlə, digər ərazi prinsipi müəyyənləşdirilməmiş istənilən məktəbdə vətəndaşların övladlarını qeydiyyatdan keçirə bilirlər. Hətta kirayədə yaşayan vətəndaşlar hər hansı bir məktəbdə yer yoxdursa, digər məktəblər təklif olunur ki, onlar övladlarını qeydiyyatdan keçirə bilsinlər. Yəni, elektron qeydiyyat sisteminin belə desək, ana xətti bundan ibarətdir ki, ümumilikdə dövlətin yaratdığı təhsil imkanlarından hər kəs bərabər şəkildə istifadə etməlidir. Və yararlana bilsin. Və bu sistem də bu imkanlardan, bu hüquqdan istifadə etməni təmin edir. Yəni, ana prinsip bundan ibarətdir. Və bu gün Azərbaycanda məktəb infrastrukturunun ilbəil yenilənməsi, inkişafı elə bir həddə gəlib ki, məsələn, Bakı şəhərində məktəb şəbəkəsinin biz nəzər salsaq, elə yerləşib ki, bəzən ayaqla qət ediləcək məsafədə, ən yaxın məsafədə bir neçə məktəbin olduğunu biz müşahidə edirik. Yəni, biz burada hansısa bir çətinlikdən danışa bilmərik ki, vətəndaş hətta kirayədə yaşayır, bu məktəbi seçə bilməyibsə, digər hər hansı bir seçim yoxdur. Digər ətrafda baxırsan ki, 2, 3, 4, 5 və daha çox seçimlər var. Seçimlər var, amma məsələ burasındadır ki, Bəşar müəllim, bəzi məktəblər vardır ki, valideynlər istəyir övladı orada təhsil alsın və ora gedərkən müəyyən neqativ götürmürlər onu və müəyyən neqativ hallarla üzləşir. Yəni bunların qarşısı necə alınması? Artıq yəni bu cür hallara yəqin ki, müraciət olmaz. Ancaq bir qayda var, o da elektron qayda. Yəni üzbəüz direktor bildirəcək ki, artıq yer yoxdur. Yəni bunu deməmişdən qabaq sistem ona göstərəcək. Doğrudur? Məsələ belədir. Öncədən bütün maarifləndirmə bizim belə deyək, tədbirlərində, bütün məlumatlandırmada qeyd olunmuş ki, valideynlər birbaşa məktəbə yaxınlaşmır. Elektron qeydiyyat sistemində məktəb rəhbərliyi yoxdur. Və amma məsələ burasındadır ki, məktəb rəhbərliyi götürə bilərmi şagird? Xeyr, götürə bilmir və götürə bilmir. Yəni, buna sistem də imkan vermir. Yəni, öz başından kimisə götürə bilməz. Kimsə hətta yəni, sistemdən kənar bir şəxs, belə deyək, sistemdən kənar qəbul... Bəli. Heç kim buna müdaxilə edə bilmir. Yəni burada bu belə deyək ki, bəzi hallarda mən açıq deyim. Bəzi hallarda qaydaların tələbləri ilə razılaşmaq istəməyən insanın belə deyək ki, şəxsi bir istəyi və iddiası var. Bəli. O qaydalar çərçivəsində mümkün olmur və bəzi hallarda təəssüf ki, insanlar müxtəlif o cəhdlər nələrsə eləmək istəyir və bütün bunlar alınmayanda qaydaların tələbləri ilə razılaşmaq istəməyən insan hansısa əsas olmayan bir məlumatda da maraqlı ola bilir və bu məlumatın yayılmasına, amma sistem ümumilikdə buna imkan vermir və sistemdə bu, belə deyək, subyektiv amillər minimuma indirilib və bu imkanlar yoxdur. Və sistemə nəzarət Təhsil Nazirliyinin yaratdığı işçi qrupları tərəfindən həyata keçirilir. Yəni yoxlamalar aparılacaq da, yəni ki, həmin yəni, məktəb sistemlə məktəb arasında. Yox, sonradan hər hansı bir yoxlamanı aparmağa ehtiyac yoxdur. Yəni elektron qeydiyyat sisteminin əsas mahiyyətindən biri də budur ki, şagird məktəblərdə şagirdlərin uçot sisteminin tam şəffaflaşdırılması və dəqiqləşdirilməsi. Bu gün tutalım Bakı şəhər üzrə ötən tədris ilində birinci sinifə, hətta A, B sinifinə hansı uşaqların daxil olduğu sistemdə elektrondur. Məktəbdə hətta A-dan B-yə bir uşağın keçirilməsi mümkün olursa, bu yəni bu gün bu uşağı mən tutdum qolundan, gətirdim bu sinifdə oturdum, belə bir şey yoxdur. Bu sistemdə keçirilməlidir. Sistemdə keçirilməlidir. Bu barədə danışacağıq Bəşərət müəllim. Mövzumuz yekunlaşmayıb yeri gəlmişkən, elə ta yarım saatdan da artıq vaxtımız var. Suallarımızı yenə ünvanlayacağıq sizə. Yeri gəlmişkən suallarımız var. Bizi məhəl-hazırda izləyən izləyicilərimiz sualı ünvanlayıblar. Sualı istərdim ki, səsləndirin, bilməm, cavablandırmasını gözləyərik. Gəlin, bu sualı cavablandıraq, çünki ola bilsin ki, bizi izləyən hər halda tamaşaçımız da cavabını gözləyir. Salam, mənim qızım 2012-ci il təvəllüdlüdür. Bir il onsuz da gecikib. Birinci uşağımı da seçmək imkan istəyim. Məktəbin 5-ci sinifində oxuyur.
seçmək istədiyi məktəbin 5-ci sinifində oxuyur, indi qoymaq istədiyi müəllimin sinifində yer yoxdur. İndi mən nə etməliyəm? Və bu elektron ərizədə böyük ədalətsizlik var deyir. Hər halda Elşad Həsənov adlı bir izləyicimiz yazıb bunu. İndi mənim uşaqlarımın hərəsi bir məktəbi mi oxumalıdır? Bu nə qədər doğrudur? Və böyük uşaqdır və ondan necə çıxartmaq da olmayacaq filan. Yəni istəyir ki, həmin məktəbdə oxusun və ya həmin müəllimin sinifində oxusun. Təşəkkür edirik. Bax, biz bayaq maarifləndirmədən danışdıq. Bütün maarifləndirmə bizim tədbirlərində eyni zamanda bir neçə gündür artıq Təhsil Nazirliyinin, Bakı Şəhər üzrə Təhsil İdarəsinin və elektron qeydiyyatının həyata keçirildiyi Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan, Naftalan, eləcə də Abşeron rayonu, Yevlax və Samux rayonlarının təhsil idarə etmə qurumlarının saytlarında elektron bizim təlimat ki, qeydiyyat necə keçir, aydın şəkildə göstərilib və qeydiyyatda da bu proseslər yazılıb, bizim sual-cavab bölməsində bütün suallar yazılıb, hansı ki onları mən çap olunmuş versiyasında gətirmişəm. Məsələ burasındadır ki, valideynlər razılaşmaq istəmirlər, istəyirlər ki, öz istədikləri... Yəni, buna bir çıxış olmaqla məsələ burasındadır. Bunlar tam şəkildə aydın qeyd olunub. Sadəcə bəzən valideynlər həmin o məsələləri oxumadan, məlumatlandırmadan və yaxud da sual verib cavab almadan bu cür fikirlər səsləndirlər. Deməli, üstünlük hüququ tətbiq olunur. Üstünlük hüququ nədir? Valideynin bir övladı hər hansı bir məktəbdə oxuyursa, orada hətta ərazi prinsipi bugün qoyulubsa, 5-ci sinifdə onun övladı oxuyursa, onun 2-ci övladında həmin məktəbdə oxuması təmin olunur. Yəni, biz öncədə qeyd etdiyimiz sosial ədalət prinsipi deyəndə, burada hər hansı bir dar çərçivədə düşünülməyib. Bu çox geniş. Üstünlük hüququ nədir? Övladlardan hər hansı biri həmin məktəbdə oxuyursa, ikinci, valideynlərdən hər hansı biri həmin məktəbdə işləyirsə və bu halda həmin uşağın həmin məktəbə qeydiyyatı mümkündür. Deməli, sualı verən bizim valideynin də övladı, bir övladı həmin məktəbdə oxuduğu üçün ikinci övladın da həmin məktəbə qeydiyyatdan keçirməsi təmin olunur. Məs həmin müəllimin sinifində necə? Yəni, yoxdursa yer, yəni sürü verilə bilərmi? Burada biz yanaşma fərqlidir. Deməli, müəllim seçimi, burada məlumdur ki, bir sinifin komplektləşdirilməsi var və sinifdə uşaq sayının müəyyənləşdirilmiş həddi var və bu halda artıq tutalım, bayaq biz məktəb seçimindən danışdıq ki, bəzən valideynlər binaya baxaraq məktəb seçmək bir tendensiyası var. Bəzən də hansısa bir şans mı deyək, bəx mi deyək, hansısa amildən bir müəllimin belə deyək da, hansısa ola bilsin valideynlərlə münasibət baxımından və yaxud da nədən. Bəlkə də yaxşı dərs keçirir. Bəlkə göstəricilərinə görə, çünki çox həssas tutdular bu məsələdə valideynlər. Amma valideynlər də bunu nəzərə almalıdır ki, bir sinifin tutum həddi var və müvafiq qaydalar var. Və bu həddə hamı bir müəllimi seçmək istəyində bunu təmin eləmək nə dərəcədə bu ədalətli ola bilər? Yəni, mənə maraqlıdır ki, Bəşərət müəllim, artıq bir neçə saatdır ki, artıq elan olunub, dediniz ki, bu gün elan olunub, düzdürmü? Yəni, elektron qaydalar. Artıq həmin məktəbdə həmin müəllimin məsələ görünür, ona tələb olunan sinif artıq da olub belə çıxır ki. Burada məsələ nədən ibarətdir? Biz, mən öncədə qeyd etdim ki, məktəb hazırlıq qrupları var. Məktəb hazırlıq qrupları avtomatik oldu birinci sinif. Deməli, həmin sinifdə artıq uşaqların qeydiyyatı var. Bütün bizim ötən tədrisində məktəb hazırlıq qruplarına, bu tədris ilinin əvvəlində, yəni ötən ilin yay aylarında məktəb hazırlıq qruplarına elektron qeydiyyat aparırlarkən, əsas valideynlərə müraciət bundan ibarət idi ki, dövlətin yaratdığı bu imkandan istifadə edin, övladlarınızı məktəb hazırlıq qruplarına cəlb olunmasına imkan. Bəli, məktəb hazırlıq qrupunda olan uşaqlar avtomatik oldular birinci sinif, öz müəllimi, öz sinifi, öz məktəbi. Yəni, bu halda biz hansısa bir gündə o sinifdə oldu, belə deyək, yanaşmamalıyıq. Həm də ərazi prinsipi var, həmin ərazidə yaşayan şəxslər. Həm də ərazi prinsipi var, həm də... Yəni, hər məktəbdə yoxdur. Qeyd elədik ki, ərazi prinsipi təxminən 15%-ə yaxın məktəbdə tətbiq olunur. Bu da şəhər mərkəzində olan məktəbdə. Şəhər mərkəzində, yəni Bakı üzrə 30-35 məktəbdən burada söhbət gedə bilir. Burada da süni sıxlığın qarşısını almaq üçün, yenə deyirəm, hər hansı bir valideyn işi ilə əlaqədar və yaxud da hansısa digər səbəbdən yaşayır həmin məktəbin ən yaxınında, övladını qeydiyyatdan keçirməyib. Gəlir avqust ayında qeydiyyatdan keçirmək üçün, məlum olur ki, yer yoxdur. Onda belə götürək, bu ədalətlidirmi? Xeyr. Təbii ki, yox. Vaxtında keçmək və yaxud uşağı vaxtında hazırlıq kurslarına, yəni o məktəbə qədər hazırlıq kurslarına göndərmək daha məqsədə uyğun olardır. Təbii ki, üstünlük verir. Əks halda bu cür məsələn problemlərindən üzləşməyə bilər valideynlər. Təbii problem deməyək, onda sadəcə olaraq bir gec, onlar daha qabaqlamış olurlar. İstədikləri məqsədə daha tez çatmış olurlar. Bəli, yaradığın həm uşağın hazırlığı, məsələn son illər ümumiyyətlə ümumi təhsildə keyfiyyətin
hamilinin artmasında müşahidə olunur ki, məktəb hazırlıq qruplarına cəlb olunan uşaqların tədris göstəriciləri daha yüksəkdir. Yəni burada təkcə məktəbə yerləşdirilmə məsələsi deyil, eyni zamanda uşaqların məktəbə daha hazırlıqlı olması, onların psixoloji cəhətdən uşaqlara uyğunlaşma baxımından daha hazırlıqlı olmasını gətirib çıxarır. Ön plana çıxarır təbii ki. Ona görə də valideynlərdən növbəti illərdə də məktəb hazırlıq qruplarının imkanlarından daha yaxşı istifadə etməyi biz tövsiyə edərik. Mövzumuza qayıdacağıq və suallarınızı ünvanlaya bilərsiniz. Siz əgər bununla bağlı hər hansı bir sualınız varsa, Bakı Şəhər Təhsil İdarəsinin şöbə müdiri Bəşarət müəllim qonağımızdır. Suallarınızı ünvanlayın. Xüsusən də bu gün bilirik ki, birinci sinifə elektron formada qəbul başlayıb, yəni müraciət edə bilərsiniz. Bəli, necə yararlanmaq lazımdır? Necə müraciət etmək lazımdır? Və bu kimi suallarınız varsa ünvanlaya bilərsiniz. Qayıdacağıq mövzumuzla bağlı. Çünki elə Bəşarət müəllim studiyamızda da ta verilişimizin, buraxılışımızın sonuna qədər də burada olacaq. Mən siz istərdim ki, bu arada digər mövzularımızı da təqdim edim. Və mövzularımız arasında Jalənin hazırladığı maraqlı bir araşdırma var. Müraciət başlayıb artıq. Məsə Bəşarət müəllimə digər suallarımızı istərdim yeri düşmüşkən ünvanlayım. Nərmin buyur, bir digər sualımız da vardı. Bəli, digər sualım ondan ibarətdir ki, Bəşarət müəllim, yəni bir dəfə müraciət edən valideyn imtina etmə haqqı varmı? İmtina edəcəyi təqdirdə növbəti dəfə hər hansı bir məktəbi seçməkdə ona hər hansı bir məhdudiyyət qoyulurmu? Valideynlər qeydiyyatdan keçdikdən sonra deməli müvafiq sənədləri məktəbə təqdim edib məktəbdə təsdiq edirəm düyməsi vurulmayıbsa, bu halda valideynlər sistemdə növbət tədris ilinə qədər sorğunu sil düyümü vasitəsilə öz sorğularını ləğv edib digər məktəbi seçə bilərlər. Digər bir halda, əgər hətta valideynlər məktəbə sənədləri təqdim ediblərsə, hər hansı bir səbəbdən seçimlərini dəyişmək istəyirlərsə, bu halda məktəbə müraciət edərək məktəbdə imtina düyməsi vurulur. Bundan sonra artıq həmin vətəndaşın sorğusu ləğv olunmuş hesab olunur və valideyn yenidən öz məktəb seçimini, müəllim seçimini apara bilir. Bu imkanlar nəzərə alınmışdır və valideynlərə verilmişdir. Digər bir sual, yəni adətən birinci sinifə 6 yaşından qəbul olunur. Yəni bir qədər gecikmiş müəyyən səbəblərinə görə, yəni 8 yaşında qəbul olan, birinci sinifə qəbul istəyən şagirdlər üçün hər hansı məhdudiyyət və ya üstünlük və ya bir, onun digər uşaqlara daha çox adaptasiya olunması üçün hər hansı bir stimulaşdırıcı tədbir və yaxud da onları çərçivləyəcək bir hal nəzərdə tutmuşsunuz mu? Qeyd edim ki, birinci sinifə qəbul qaydalarına uyğun olaraq ümumiyyətlə ümumi təhsil məktəblərinə şagirdlərin qəbulu və yerləşməsi qaydalarına uyğun olaraq 8 yaşa qədər olan uşaqların məktəbə birinci sinifə qeydiyyatında heç bir problem yoxdur. 8 yaş tamam olmuş uşaqlar isə onlar fərd təhsilinin təşkil haqqında Azərbaycan Respublikası Təhsil Nazirliyinin qaydalarına uyğun olaraq qeydiyyatdan keçirlər bu sistemdə adi bir qaydada, ancaq onlar öz sənədləri ilə təhsil idarə etmə qurumlarına müraciət edirlər. Həmin şagirdlər fərdi təhsilə cəlb olunur. Və mən bir məsələni də qeyd edim ki, son illərində təcrübəsi və hər zaman da bu olub göstərir ki, müxtəlif səbəblərdən valideynlər məktəbə övladlarını gecikdirdiyi hallar olur. Bu hallardan daha çox müşahidə olunanı xəstəlik və digər səbəblərlə bağlı olur. Və bu halda həmin uşaqlar birinci sinif, yəni 6 və 7 yaş uşaqlarla deyil, fərdi qaydada tək və yaxud da öz həmin yaşlı uşaqları varsa, onlarla birlikdə onlara tədris aparılır. Bəşər müəllim, neçə yaşdan başlayır üzr istəyirəm? Yəni 5 yaşında olan bir uşağın da valideyni müraciət edə bilərmi birinci sinif üçün? 5 yaşlıların məktəbə hazırlıq qruplarına cəlb olunması ilə bağlı qaydalar təsdiq olundu və son illərdə bu tətbiq olunduğu üçün 5 yaşlılar məktəb hazırlıq qruplarından istifadə edə bilər. 1 il gedirlər o məktəbə hazırlığa, daha sonra həmin məktəbdə qəbul olunurlar. Çünki biz oxuduğumuz vaxtlarda məsələn 7 yaş tamam olmayan uşağı götürmürdülər. Hətta bəzən mən sevinirdim ki, mən avqust olmuşam, sentyabra kimi artıq 7 yaşım düzəlib və məktəbə sənəd verə biləcəm. Yəni belə problem yoxdur artıq. Əvvəlki illərdə deməli belə idi ki, həmin təqvim ilində sentyabrın 15-nə qədər anadan olmuş uşaqlar məktəbə qəbul olurdular. Sentyabrın 15-nə, dekabrın 31-nə qədər anadan olmuş və həmin il 6 yaşı bitən uşaqlar isə bunlar müsabiqə əsasında qəbul. Əvvəlki illərdə bu belə idi. Ancaq son illərdə bütün bu müsabiqə və bu bir ilin daxilindəki o hansı aylara görə qoyulan məhdudiyyət aradan qaldırıldı və ümumilikdə təqvim il ərzində, yəni 2019-cu il ərzində 6 yaş tamam olan bütün uşaqlar birinci sinifə qeydiyyatdan keçə bilirlər. Eyni zamanda 8 yaşa qədər olan o 6-8 yaş aralığındakı uşaqların da birinci sinifə qeydiyyatında heç bir problem yoxdur. Sadəcə 8 yaş
və ondan yuxarı yaş kateqoriyasında olan uşaqlar fərd təhsilə cəlb olunur. Beşərcə mən bir sualda valideynləri daha çox maraqlandırır. Nədir bu sual? Məsələn, bir sinifdə daha çox uşağın olması bəzən valideynləri narahat edir. Onlar dərsi daha çox mənimsəmədiyini düşünürlər. Yəni konkret tələb varmı? Bir sinifdə bu qədər şagird olmalıdır. Yəni belə bir qayda limiti var mı? Say limiti var mı? Qaydalara görə bu var. Aha. Ancaq bu gün belə deyək ki, məktəblərin ümumi şagird tutumu, siniflərin şagird tutumu və digər bu kimi imkanlar olduğu halda siniflərdə şagirdlərin sayının artırılması halları müşahidə olunur və belə deyək ki, mütləq bir haldır. Məlum olduğu kimi Azərbaycanda sosial-iqtisadi inkişafla bağlı əhalinin demoqrafik vəziyyətində müsbət dinamika hər il müşahidə olunur. Bəli. Və bu da təbii bir tendensiyadır. Əslində sevindirici bir haldır ki, bizdə əhali artımı və dövlət də ilbəil məktəb infrastrukturunun yenilənməsi, genişləndirilməsi ilə bağlı. Nə qədərdir müəllim? Bir sinifdə nə qədər uşaq olmalıdır? Maksimum desək. Maksimum hədd bir sinifdə deməli qaydalara görə bu məhdudlaşdırılsa da hazırda siniflərin qeyd etdiyimiz kimi tutum sayından, yəni belə deyək, uşaqların yerləşdirilməsi, hansı ki parta, stol, stullar qoyulur və buna uyğun olaraq... Məsələn, 36 ola bilərmə məsələn? Yəni, 40-36. Bizdə məsələn, yəni, tədrübədə bəzi məktəblərdə təbii ki, bu sıxlıq yaradır. Bəzi halda tədrisin keyfiyyətini düşürdür. Ümumi gedişinə də təsir edə bilər. Ancaq bu hallarda belə deyək, dövlət ümumi təhsil məktəblərində bütün uşaqların təhsil hüququnun biz təmin olunmasından danışırıqsa, təbii ki, bu hallarda da bu imkanlar uşaqların belə deyək, tədris alması, onların təhsil hüququnun təmin olunması naminə yaradılır. Amma məktəb infrastrukturunun qeyd etdiyimiz kimi inkişafı ilə bağlı ilbəil bu tendensiya azalır və son məsələn illərdə əsas tendensiyalardan biri bu olmuşdur ki, ümumilikdə bir növbəli məktəblərin sayının artırılması və bu da ona xidmət edirdi ki, məsələn uşaqların daha rahat bir belə deyək şəraitdə dərs keçməsi üçün məsələn məktəblərdə ibtidai təhsil tədris korpuslarının ayrılması hansı ki aşağı siniflərlə yuxarı sinif uşaqlarının məktəblər ayrılmalıdır belə məktəblər bir... yox məktəblər yox bir məktəb daxilində bildiyimiz kimi ayrı-ayrı tədris korpusları var korpuslar son illərdə geniş yayılmış tendensiyalardan biri budur ki əksər məktəblərdə aşağı siniflərlə yəni 1-4-cü siniflərin tədris korpusu ayrıdır bu təbii ki tənəffüs zamanı dəhlizlərdə hərəkət və digər sanitar qovşaqdan istifadə və digər amillər nəzərə alaraq az yaşlıların burada fərqləndirilməsi öz yaş qruplarına uyğun kateqoriya ilə eyni binada dərs alması məqsədlərinə xidmət edir. Yəni hər addımda uşaqların rahatlığına xidmət edən bu məsələlər düşünülür, eyni zamanda şagirdlərin sıxlığı ilə bağlı. Bəs müəllimin seçimi necə? Yəni konkret olaraq ümumi say hesabından şagirdlər qəbul edilirmi, yoxsa məsələn hər sinif bir sinif, məsələn filan kəs müəllimə, Nərmin müəllimə, məsələn xəyal müəllim, yəni konkret valideynin seçimi varmı kiminsə dərs sinifində oxusun uşağım? İbtidai siniflərdə əvvəldən olan bir ənənə var və bu dəyişməz və belə deyək, bir çox hallarda obyektiv bir prosesdir. Necə? 4-cü sinifdə tədris aparan müəllimin növbət dərsində 1-ci sinifdə tədris aparması nəzərdə tutulur. Və belə olduğu halda təbii ki, bəlli olur ki, növbət tədrisində 1-ci sinifdə kimlər dərs deyəcək. Və bir sıra hallarda isə məktəblərdə sıxlıqla bağlı, müraciətlərlə bağlı say artdıqda bizim bayaq qeyd etdiyimiz məsələnin davamı kimi deyək ki, yeni siniflərin açılması, yeni müəllimlərin hansı ki, hər il Təhsil Nazirliyi tərəfindən müəllimlərin şəqəbulu vahid müsabiqə əsasında aparılır və yeni müəllimlər həmin məktəbdə vakansiyalar çıxarılır və yeni müəllimlər işə götürülür. Yəni, 1-ci sinifdə, 4-cü sinifdə dərs deyən ibtidai sinif müəllimləri və yaxud da yeni işə götürülmüş müəllimlərin dərs aparması bu, belə deyək, ümumi prosesin bir tərkib hissəsidir. Bəli, hələ 10 dəqiqə var vaxtımıza, odur ki, suallarınızı ünvanlaya bilərsiniz yeri gəlmişkən bizim sosial platformalardan. Bölgələrdən də yaza bilərlər. Bəli, haradan istəyirsiniz? Olan, i̇nternet harada varsa? Bəli, internet harada varsa və bölgələrdə oxuyan birinci siniflərin bilirəm ki, bəzi problemləri var. Çünki onların birinci məktəbdə, belə deyək, müəllim bəzən onlar, belə deyək, həm uşaq, həm belə deyək, daha, belə deyək, keyfiyyətli, dərs deyəcək müəllim çatışmazlığından əziyyət çəkirdilər. İndi bilmirəm, vəziyyət necədirmi? Yəni, təyinat olunurmu? Bölgələrə göndərilən müəllimlər varmı? Son illərdə qeyd etdiyimiz kimi Azərbaycan Respublikası Təhsil Nazirliyinin müəllimlərin vahid işə qəbul müsabiqəsi əsasında müəllimlərin işə qəbulunun aparılması bu sayədə çox ciddi dəyişikliklər edib. Məsələn, deyək ki, ən yüksək ballarla
ali məktəblərə qəbul olunmuş, bitirmiş və yüksək bal toplayaraq müəllimlər işə qəbul müsabiqəsində işə qəbul olunmuş gənclər var ki, ən ucqar kəndlərimizdə bizim dərs deyirlər. Və o müəllimlərin çox yüksək nəticələrindən bugün biz danışa bildik. Bütün kütləvi informasiya vasitələrində, elektron mediada biz bunu nələr görə bildik. Onlar haqqında çox onların belə deyək, monitorinq aparılırmı yəni? Təbii ki, bu məsələlərdə müəllimlərin hər il ümumiyyətlə təhsildə təhsilin keyfiyyətinə nəzarət məsələləri çox ciddi nəzarət olunan məsələlərdən biridir. Çünki mən müşahidə etdiyimə görə Bəşərət müəllim, bəzən olur kənddə olan yaşayan valideynlər öz övladlarını oxumaq üçün daha çox mərkəzə gətirirlər. Yəni bunu dəfələrlə görmüşəm ki, onların valideynləri bir qohumları gildə, yəni buna konkret nümunələr də var ki, gətirib orada oxuyurlar. Məhz müəllimlərin mərkəzdə daha çox olması, kəndlərdə olmamasına görə. Bir sıra hallarda bayaq biz qeyd elədik ki, məsələn, bu gizlədilən hər hansı bir statistika deyil. Bəzi hallarda hər hansı bir kənddə, hər hansı bir regionda, hər hansı ixtisas üzrə müəllimə ehtiyac varsa, hər il müəllimlərin işə qəbul müsabiqəsi öncəsi vakansiyalarda bunlar açıq elan olunur. Yəni, hər də var bu problemdir, yəni? Yəni, təbii ki, həm bir yerdə işə qəbul varsa, yaşa görə işdən getmələr və bayaq qeyd etdiyimiz kimi, əhali say artımı varsa, hər il məktəblərdə yeni siniflər açılırsa və yeni müəllimlərə ehtiyac olursa, təbii ki, bu məsələlər, vakansiyalar və işə qəbul müsabiqəsində yox, burada şagirdlərin yox, məhz müəllimlərin orada olmamasından söhbət gedir. Yəni hər bununla bağlı məsələ artıq imtahan verirlər, təyinat olur, hə, Bəşərət müəllim. Bəli, bəli, bu qaydada gedir, və bütün bunlar bu zəruri ehtiyaclar və açıq bu bir müsabiqədir və bütün vakansiyalar da açıq şəkildə çıxarılır və bunlar təmin olunur. Bu gün biz deyək ki, son illərdə, məsələn, son bu tədris ilində ali məktəblərə pedaqoji ixtisasları ilk yazıb 500-dən artıq bal toplayaraq qəbul olan gənclər var ki, bizim pedaqoji universitetdə, Bakı Dövlət Universitetində bunlar təhsil alırlar və digər universitetlərdə. Yəni, bunlar da göstərir ki, müəllimlərə yaradılan şərait, ən ucqar kəndlərdə dərs deyən müəllimlərə maaşlarına edilən əlavələr, onlara güzəşli şərt, verilən güzəşli şərtlər, torpaq sahələrinin ayrılması və digər bu kimi təminatlar, artıq ali məktəblərdə pedaqoji ixtisasları seçən gənclərin sayını artırıb, hansı ki onlar ən yüksək ballarla ora qəbul olublar. Yəni, bütün bu amillər göstərilir ki... Düzdür, stimullaşdırıcı tədbirlər var. Yəni, bunu inkar etmək olmaz. Amma məsələ buradadır ki, həmin o kəndlər, dediyimiz o kəndlərə, ucqar kəndlərə xüsusilə də demək istəyirəm ki, getməyən müəllimlər var. Hansı ki, məktəblər təmin olunmuyub müəllimlər. Biz deyək ki, müəllimlərin işə qəbulu və iş seçimi. Bu könüllü əsaslardır. Siz bu gün işləyirsiz SVN TV-də. Məcbur da edə bilmərik. Sizi bu gün regionda hər hansı bir televiziya və radioya göndərmə təklifi olsaydı, bu sizin hər halda könüllü seçiminizə bağlıdır. Müəllimin işə qəbulu da belədir və digər. Aydın məsələdir. Aydın məsələdir bütün bunlar hamısı Nərmin. Aydın məsələdir. Bu addımlar stimullaşdırıcı tədbirlərdir, əmək haqqına olunan əlavələrdir, güzəşt tədbirlərdir. Bunlar da olunub və son illərdə yüzlərlə gənclər, öncə də qeyd etdiyim kimi, bu tədbirlərdən, bu stimullaşdırıcı şərtlərdən istifadə edərək, ən ucqar bizim kəndlərimizdə, Xınalıqda, digər bizim kəndlərimizdə onlar hazırda dərs deyirlər. Və o müəllimlər haqqında bizim mediada, televiziyada kifayət qədər müsbət fikirlər yazılır, məlumatlar. Onların orada keçirdiyi tədbirlər, atdığı addımlar bugün hər kəsdə sanki bir ruh verir və mən deyim ki, şəhərdə olan bir çox müəllimlər də bəzən onların o addımlarından hansısa stimul ala bilər. Yəni kifayət qədər yüksək. Kifayət qədər yüksəkdir, bəli. Mən istədim ki, digər mövzularımız da var. Onları da verək və 5 dəqiqəmiz qalıb. Həmkarlarım da Nərmin, eyni zamanda Jalə və qonağımız Bəşərət müəllim Məmmədov. Hər birinizə ayrı-ayrı təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz. Suallarımızı cavablandırdınız. Buyurun, siz də sağ olaşın. Tamaşaçılarımızla sabah təbii ki, eyni vaxtda yenidən görüşəcəyik. Təbii ki, eyni vaxtda görüşəcəyik, eyni ünvanda, eyni saatda görüşmək ümidi ilə deyirəm və bir daha Bəşərət Məmmədə təşəkkür edirik ki, bugün studiyamıza gəlib suallarımızı cavablandırdınız. Təşəkkür edirik. Çox sağ olun, mən təşəkkür edirəm. Mən də təbii ki, buradan bizi izləyən bütün gənc, özünü gənc hiss edənlər, ümumiyyətlə, xüsusən bugün valideynlər təbii ki, məncə bizi izlədilər. Hər birinizə təbii ki, yenidən sabah eyni saatda görüşmək ümidi ilə, amma fərqli yeni xəbərlərlə, təbii ki, gün ərzində aktual olan xəbərlərlə görüşmək ümidi ilə hələlik bu gün sağollaşırıq sizinlə.